Bakıda Formula 1 üzrə Dünya Çempionatının 4-cü mərhələsi Azərbaycan Qran Prisinə start verilib. 10 komandadan 20 pilot birinciliyi uğrunda mübarizə aparır. İndi biz Bakı trekinə bağlanırıq. Ətraflı məlumat əməkdaşımız Fərid Ramazanov bizə çatdıracaq. Fərid, bir daha hər vaxtın xeyir. Əlbəttə istərdim əvvəlcə Formula 2 yarışlarından başlayaq. Çünki orada sərbəst sessiyaya start verilib. Buyur, sözü sən ötürürük. Salam Tural, səni və tamaşaçıları salamlayıram. Tam doğru qeyd etdin. Bir qədər əvvəl Formula 2 üzrə sərbəst sürüşlər başlamışdı. Sərbəst sürüşlərin də bilirsən ki, əsas məqsədi təbii ki, trasla tanışlıqdan ibarətdir və nəzərə alsaq ki, Bakı trasında bəzi yeniliklər edilib, məsələn, asfalt səthi yenilənib, dəyişib və bu da təbii ki, hazırlıq mənasında olduqca önəmli məsələlərdən biri sayılır. Sərbəst sürüşüydü bu. Təbii ki, qarşıdakı saatlarda daha maraqlı hadisələr bizi gözləyir və İdman sevərlər heç şübhəsiz ki, təbii ki, Formula 1 və Formula 1-də baş verə biləcək hadisələri daha böyük maraqla gözləyirlər. Biz də indi məhz bokslar önündəyik. Burada pilotlar da artıq öz yerlərini tərk edirlər, yavaş-yavaş bokslara yaxınlaşırlar və son hazırlıqlar getməkdədir. Biraz əvvəl, məsələn, biz Lewis Hamilton'ı gördük. Biz indi Alpine komandasının boksunun önündəyik və əks tərəfdə də düz yanında da Mercedes komandasının boksu yerləşib. Bir daha xatırladım ki, günün planına, proqramına əsasən qarşıdakı saatlarda Formula 1 üzrə, yəni günün sonunda bizi təsdifat mərhələsi gözləyir. Fərid, daha bir sualım olacaq sənə. Əlbəttə ki, bizim Grand Prix-miz əlamətlər hadisəli yadda qalır. Çünki mövsümün ilk sprint yarışı, həm də ölkəmizdə ilk sprint yarışın keçirilməsi ilə də bir əlamətlərdir bu yarış. Sənin bu haqda da məlumat verəsən. Tamamilə doğru qeyd etdin, Tural. Çox vacib məsələyə toxundun. Mövsümün ilk sprint yarışı məhz Bakı trekində olacaq. Məhz Bakıdan etibarən sprint yarışına start veriləcək. Və ölkəmizdə də ilk dəfədir ki, sprint yarışları keçirilir. Və sprint yarışlarında da reqlamentdə, qaydalarda bəzi dəyişikliklər var. Məsələn, əvvəllər sprint yarışlarında yer tutanlara əsas yarışın mövqələri müəyyənləşirdisə, bu il özü də təxminən bir 4-5 gün əvvəl, harcısı bir həftə əvvəl FIA qaydalarda dəyişiklik etdi və son reqlamentdəki dəyişikliyə əsasən sprint yarışında da əlavə təsdifat mərhələsi olacaq və həmin o təsdifat mərhələsinə uyğun olaraq sprint yarışında yerləri müəyyənləşəcək. Amma əvvəlkilərdən fərqli olaraq sprint yarışında yer tutanlar, yəni yarışa bunun heç bir təsiri olmayacaq. Təsdifat mərhələsi artıq bu mənada daha önəmli sayılır. Bu, həqiqətən də olduqca vacib dəyişikliklərdən biridir. Komandaların özlərinə də biraz yenilik oldu bu qərarın, reqlamentin dəyişikliyi. Dediyim kimi, təqribə bir həftə əvvəl bu açıqlanmışdı, yəni bir neçə gün əvvəl açıqlanmışdı və komandalar da buna uyğun artıq son hazırlıqlarını etməkdədirlər. Fərid, təşəkkür edirik ki, məlumatlara görə. Əlbəttə ki, bütün yenilikləri, bax bu dəyişikliyi haqqında bütün informasiyaları səndən buraxılışlarımızı almağa çalışacağıq. Bir daha minnətdarıq. Hörmətli izləyicilər, bizimlə birbaşa bağlantıda əməkdaşımız Fərid Ramazanov idi.